Salam hörmətli 8, 9, 10 və 11 sinif şagirdləri. Bu gün ənənəyə sadiq qalaraq Güvən nəşriyyatının test toplusundan olan nisbətən faizin davamını çəkirik. Bundan qabaq ilk 120 sualın iki videomuzda izah vermişdi. İndi 121-dən 150-yə qədər izahını verəcək və növbəti həftə ərzində B variantının testlərinin izahını verəcək. Sonra da həmçinin qiymətləndirmə variantının suallarının izahını verəcək. Əziyyətə qarşılıq kanala abunə olub paylaşmağı unutmayaq ki, hər bir şagird yararlana bilsin. Həmçinin onlayn və əyani qruplarımıza qeydiyyat davam edir. Hal-hazırda 11-ci siniflər üçün olan əyani dərslərimiz başlayıb, əyani və onlayn dərslərimiz başlayıb. Həmçinin yeni qruplar da açılma qüvvədədir. Uşaq şagird sayı çox olduqca yeni qruplar da açılacaq. 9 və 8-ci siniflər, həmçinin 10-cu siniflər üçün qruplarımız sentyabr ayının 1-dən dərsə başlanacaq. Kimlər istəsə əlaqə nömrəsi ilə WhatsApp üzərindən əlaqə saxlayıb və yaxud Instagram səhifəmiz üzərindən əlaqə saxlayıb bizlə qruplara yaza bilərlər. Keçək birinci sualımıza. Birinci sual deyəndə, daha doğrusu 121-ci sual. Cədvəldə verilmiş ədədlərin neçə faizi sadə ədədlərdir? Əvvəlcə gəlin sadə ədədlər sayaq. Sadə ədədlərimiz 1-i 11, 1-i 13, 12, 14, 2-yə bölünür olmaz, 15, 3-ə bölünür olmaz, 16 bölünür 2-yə, 17, bir də neçə qaldı? 19. Ümumi neçə ədəd var? 10 ədəd var. Neçə ədədimiz oldu? Sadə ədəd 4-dü. 4 bölək 10, vıraq neçə faiz? 100 faiz. Bu da neçə edir bizdə? Bundan 1 sıfırdan olur, 40 faiz. 121-ə E variantı. Keçə 122-yə. Qrafik əsasən məhlulun qatılığını hesablayın. Qatılıq nədir? Məhluldakı miqdar, yəni duzun miqdarı 24 bölək, məhlul miqdarı nə olur? 40. Vıraq neçə faiz? 100 faiz. Yəni asan suallardan biri. 100-dən 40, 20-yə ixtisar gedir. Qaldı burada 2, 5, 2-lə də 24, 12. 12-lə 5-ə vıraq neçə edir? 60 faiz. 122-yə D variant. 123. Şəkildəki kvadrat 25 bərabər kvadrata bölünmüşdür. Rəhnəmiş kvadratda bütün kvadratların neçə faizdir? Rəhnəmiş kvadratda. Baxaq. 25 dənə kvadrat, rəhnəmiş kvadrat sayaq 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10 dənə. 10, 25 kvadratın neçə faizdir? 10 bölə 25, vıraq neçə faiz? 100 faiz. 100-dən 25, 4, 4, 10-a vıraq neçə edir? 40 faiz. 123-ə C variantı. Keçə 124-ə. Qoyulan məbləğ 3000, müddət 2 il, illi faiz artımı 10, son məbləğ almanız. Şərtdə nədir? Sadə faiz artımı düsturundan istifadə edərək anı tapın. Mən bundan qabaqki videoda dedim ki, düstur yaddan çıxa bilər. Ən rahatı sadə faiz artımı nədir? İlli faiz artımı 10 faiz isə bir ildən sonra nə olacaq? 3000-in 10 faizi qədər artacaq. Bu da neçə idi? 2-0 burdan pozduq. 30-10-a vurdu 300. 1 ilə 300 qədər artırsa 2 dənə qədər artacaq. 2 vıraq 300. Oldu nə qədər? 600. Əvvəl nə qədər idi ilki məbləq? 3000 plus 600. Oldu neçə? 3600 manat. 124-ə A variantı. Kötə 125-ci sual. A və B kəmiyyətləri tərs mütənasibdir. Cədvələ əsasən X bölə Y xasını tapın. X, Y xasını tapın daha doğrusu. Tərs mütənasibdirsə, şöyle tərs mütənasib qaydası o idi ki, Y bərabərdir K bölə X. Və biz buradan K-nı birinci tapaq. Nəyinin hesabına? A, burada A bölə A, B yazıq var. A və B kəmiyyətləri tərs mütənasibdir. Burada yazıq onu. Bura B yazıq, bura nə yazıq? A yazıq. B-nin yerinə, A-nın yerinə 3 yazanda B neçə olur 8? 8 bərabərdir K bölə 3. Buradan K alınır 24. Həmçinin görürsünüz ki, obrisində də eyni şeydir. 6 bərabərdir K bölə 4. Buradan da K alınır 24. Onda bizim tərs funksiyamız B bərabərdir 24 bölə nəyə? A-ya. Və XY hasilini soruşursa B-nin yerinə B aşağıda olan B-nin yerinə Y A'nın yerine ne yazırım? X. Onda X, Y neye beraberdi? 24'e. 125 A variantı. 126. A ve B kəmiyyətlər düz mütənasibdir. Cədvəlin X'i tapın. Düz mütənasib nədir? B beraberdi. A, X. A, K diye. K, A. K burada mütənasibdir. Cədvəlin X'i tapın. Baxaq burada K'nı necə tapırıq? K-nı B-nin qiymətini 6 yazanda A-mızın qiyməti 3 olur. K vuraq 3. K neçə elədi? K elədi 2. Və gətir yerinə qoyuruq. B-nin yerinə 2. K-nı yerinə yaz. Nə yazırıq? Düsturumuz nə oldu? B bərabər oldu 2 A-ya. B-nin yerinə 2. 2 vuraq. A-mızın yerinə yazırıq? 2 vuraq 6. Onda ikisimiz neçə oldu? 12. 126-ya B variantı.
Eyni qaydanın 127 sabit sürətlə hərəkət edən avtomobil üçün cədvəl əsasən x-i tapın. S bölək V bərabər nə olur? Sürətin üsulu S bölək nəyə? T-yə. Sabit sürətdən, yəni V dəyişmir. S-imiz bir də neçə olur? 200 bölək nə? 4. V neçə oldu? Oldu V burada 50. İndi gətirib yerinə qoyanda təzədən V-nin yerini 50, S-in yerini 150, T-nin yerini yazıram x. X nəyə bərabərdir? 150 bölək 50 neçə eləyir? 3. 127-yə B. 128 sabit sürətlə hərəkət edən yeni qayda. V bərabər S bölə T-yə. Buradan da V-mizin yerinə heç nə bilmirik. S-mizin yerinə 240 bölə 3. Bu deyirədi V neçə elədi? Elədi 80. V oldu 80. 80 bərabərdir. 320 bölə nə? X-ə. X nəyə bərabərdir? 4-ə. 128-ə B variantı. 129. Mağazada müxtəlif qiymətə, müxtəlif kütlədə 5 növ kərəm satır. Müxtəlif qiymətə, müxtəlif kütlədə. Birinci 1 kiloqramı 3,5 manat, ikinci səbətdə də ki, ikinci fərqli kərəmdə 1,5 kiloqramı 4,5 manat, 2 kiloqramı 9 manat. Deməli bu kərəmlərdən hansını almaq daha sərfəlidir? Şurada bunların hər birində 1 kiloqramın qiymətini tapmaq daha mümkündür. Məsələn birinci də 1 kiloqram qiyməti 3,5 manat. Bu rahat. Keçək ikinci. İkinci də 1,5 kiloqram əgər 4,5 manatsa, onda 1 kiloqramın qiyməti nə olur? 4,5-i nəyə bölüb? 1,5-ə. Bu da 45 bölü 15 neçə elədi? 3. İkinci də 3 kiloqram. 3 manat. Üçüncü də 2 kiloqramı 9 manatsa, 1 kiloqram nə qədərdir? 1 kiloqram qiyməti 9 bölü 2, 4,5 manat. Dördüncü də 10 bölü neçə olacaq? 2,5. Bu da 4 manat. Beşinci də isə 10,5 bölək 3. O da neçə edir? 3,5 manat. Bizdən soruşur ki, bu kələmlərdən hansını almaq daha sərfəli? Yəni, bizə ən ucuzu lazım. Ən ucuzu da burada yarandı. 3 manat. O da neçəndi də? İkinci də. 129-da 1. Keçdi 130-a. 5 fərqli dükanda eyni qiyməti VSB satılır. Hər bir dükan VSB-in qiymətini 2 dəfə indirim edir. Bu endirimlərdən sonra hansı dükandakı velosipedin qiyməti ən ucuzdur? 2 dəfə endirim eləyir və burada bir məsələ var. Nədir məsələ? Deyək ki, cümlədə eyni qiymətə velosiped satılır. Və hər bir ən rahatı faiz suallarını bundan qabaq dedim 100. Birincidə 40% endirim eləyirsə 100-dən 40 çıxıram nə qədər qaldı? 60. İkincidə 20% endirim eləyir. 60-ın da 20% endirim eləyirsə 60-ın 20% eləyir 12. 60-dan da 12 çıxsam neçə eləyir? 48. Birinci qabağına yazdıq, birinci qabağına yazdıq 48. Keçək ikinciyə. Eyni qayda. 100 idi, 50% endirim elədi, oldu 50. 50-nin də təzədən 10% endirim elir. 50-nin də 10% eləyir 5. 50-dən də 5 çıxsaq neçə eləyir? 45. İkinci nə qədər oldu? 45 manat. Keçdi üçüncüyə. 30-30%. 100-dən 30% çıxsaq eləyir 70. Təzədən 70-in də 30% endirim eləsək 0-la geç 21, 70-dən də 21 çıxsa, bu deyir neçə? 49. Bura oldu 49 manat üçüncü də. Dördüncüyə 10% endirim edir. 100-dən 10, 90. 90-dan da səhərdən 40% endirim edir. 90-40%-ni tapıb 36 və 90-dan 36 çıxsa, bu deyir 54. Dördüncü oldu 54. Beşincə 20% endirim edir. 100-dən 20 yenə 80. Bir də 40% endirim edir. 80-dən 40%-ə. Eləyir 32. Təzən 80-dən də 32 çıxıram. Bu eləyir neçə? 48. Bizdən soruşur ki, nə deyir? Bu endirimlərin hansı dükanda VSP-in qiyməti ən ucuz oldu? Baxırıq ki, ən ucuz ikincidə oldu 45 manat. Keçək 131-ə. Yan cavab sualları. X bölə 1,7. X plus Y cəmi. X-in neçə mislidir? Uşaqlar, ən rahatı 1,7. Bu 6,8. Bunlar bərabər olması nə olmalıdır? X-imiz 1,7, Y-imiz nə olmalıdır? 6,8. Nə deyir? X plus Y cəmi. Yəni 1,7 plus 6,8. X-in neçə mislidir? Bölürəm nə? X-in qiymətini. 1,7-yə. 1,7-nin üstünə 6,8 yazın. 8,5 bölək 1,7. Bu da neçə deyir? 5. 5 mislidir. 132. Qabın 15% su ilə doldur. Bu qaba 18 litr su əlavə olunarsa qabın 40% dolmuş olar. Qab neçə litr su tutur? Qabın tutumu x litr olsun. 15% doludur. Olur 0,15x. Bu qaba 18 litr əlavə edəndə qabın 40% olmuş olur. Yəni olur 0,14x. Qab neçə litr su tutur?
18 bərabər 0,4 2 çıxar 0,15 x. Sol tərəfi, sağ tərəfi 0,25 x bərabər 18-ə, x də bərabər 18 bölü 0,25. Bu deyir 18 bölü 4-də 1, o da neçə deyir? 72 litr. 133. X vuraq, y plus z ifadəsinin qiymətində. Bu da bu yaxki kimi. Elbə ki, hər bir bərabərlik 1 kimi düşünün. 1 kimi düşünsək, x-ə 4, y-ə 3, z-ə nə yazırıq? 1. Və buradan da yerinə qoyanda, x-in yerinə 4 vuraq, y-in yerinə 3, plus z-in yerinə 1. 4 vuraq 4, o da neçə edir? 16. 134. A ədədinin 80%-i. A plus B ədədinin 50%-ə bərabər. Yəni, A-nın 80%-i deyilən cümləni tətbiq edək. A plus B ədədinin 50%-ə bərabərdir. Vuraq 50 bölək nə? 100-ə. 100-lər ixsa getsin. 80 ilə də 50 10-a ixsa getsə, olur 8-ə bərabərdir. 5-ə plus 5B-yə. Buradan alınır 3-ə bərabərdir. 5B-yə. A burada alınır 5. B alınır 3. Bizə nə deyir? B ədədi A ədədi neçə faizdir? B ədədi A-nın. Yəni B-nin qiyməti 3-ü böləm A-ya 5-ə vururam 100%. 100-dən 5 yedir 20, 20-ni də 3-ə vururam neçə edir? 60%. 134-də cavab 60. Eyni qaydan keçək 135-ə. 2A plus B cəminin deyiləni tətbiq edək. 2A plus B cəminin 25%-i vuraq 25 bölək 100. A çıxab B fərqinin 80%-ə bərabər. A çıxab B vuraq 80 bölək 100. Aynı buradan əvvəl sadələşdirək. 100-dən 100 yetsin. 80-dən 25, 5 yaxsa yetsin. Burada 5 qalsın, burada 16. 5 də vursaq 2-ya 10A plus 5B bərabərdir 16A çıxaq 16B-yə. 10A baxın, indi burada ən rahat 10A-dan 16A çıxıram, sola keçirəm. Bərabərdir 16A da dursun. Bərabərdir mənfi 5B, 5B-ni sağa keçirəm, çıxaq 16B-yə. Burada alınır mənfi 6A bərabərdir mənfi 21B-yə. Hər tərəf mənfi 3-ə ixtisar aparsa 2A bərabərdir 7B-yə. A 7, B neçə alındı? 2 alındı. Bizə nə soruşur? A ədədi, A çıxa B fərqindən neçə faiz çoxdur? Yəni, 7 ədədi, A çıxa B fərqindən, A çıxa B fərqindən neçə olur? 5. 7 ədədi, 5 ədədindən, 5-dən nə qədər, neçə faiz çoxdur? Nə qədər yox? Bizə neçə faiz çoxdur? Bu, mən faiz çoxdur, bundan qabaqki videolarımda çox izah elədim. Bu sual bir izah elədim. Burada ne dinləyirik? 7-dən çıxırıq 5-in, böyükdən 2-in çıxırıq. Bölürük, dandən şəkilsi, hansı ədədin yanındadırsa ona, bölürük 5-ə vırıq 100%. 5-dən 100 çıxsa gedir 20, 7-dən də 5 çıxdım 2, 2 vırıq 20%. Bu da neçə edir? Edir 40%. Cavab oldu neçə? 40. 135-ə cavab 40. 16-cı sual. A natural ədədin A faizi artırdırsa, A-nı A faizi artıraq, A vırıq A bölək 100, bu elədir A kvadratı, 0-dan 100-də A kvadratı. 0-dan 100-ə A kvadratı. Artırdıqda 3-ə alınır. A-na, burada 0-dan 100-də A kvadratı edir. Yəni A ədədinin üzərinə 0-dan 100-də A kvadratı gələndə bərabər olur neçəyə? 3-a-ya. A-nı tapın. Şuna bunu necə yazırıq? 0-dan 100-də A kvadratı bərabər 3-a-dan A çıxarım. Bu edir 2-a. Hər tərəfin 100-ə vursam, burada A kvadratı bərabər 200-a-ya edir. Aynən də A-nı bir nixtar yaparsam, A neçə edədir? 200. Yəni bu qədər rahat sual. 17-ci sual, yəni 137, 30% ilə 50%-in cəmi 640 olur nədir? X-in 30%-i, x vuraq 30 bölək 100, üstə gəlir x-in 50%-i, bərabər neçəyə? 640-a. Bu ilə 100-də 80x, bərabər 640-a. 80-dən 100, 20-yə xısa gedir, qaldı burada 5, burada qaldı 4, 4x bölək 5, bərabər 640-a. 640-ın məxrəci 1-dir, onda 640-dan da 4-i xısa rapıra bildik. 1, 6, 160 edir. X-ə bərabər 160 vuraq 5. Bu da neçə elədir? 800. 18-ci sual. Usta işin 25%-ni gördükdən sonra işin hansı hissəsi görünməmiş qaldı? 25%-ni gördükdən sonra nə qədər qalır? 100-dən çıxıram 25-in. Bu edir 75%. İşin hansı hissəsi görünməmiş qaldı? 75% qaldı mı? Hansı hissəsi? 75, %75 edir. Bu da neçə edir? 0-dan %75. Yalnız cavab sualı 0-dan %75 yazmalısınız. Əziyyətə qarşı uşaqlar kanala abunə olmağı unutmayaq.
Ən azından bu ən qısa yollarla çalışdığımız qədər izah edirik. 18 sualı 14 dəqiqə izah edəmişik. Yəni gözlü fikir verin. A bölək B 3-də 2, B bölək C 19, 16, 9. Burada B-miz 3-dür uşaqlar, B-nin qarşısında. Burada B-nin qarşısı 9-dur. Onu da hər birini 9-da gətirmək üçün aşağıdakı birinci ifadənin hər tərəfin 3-ə vururam. Olur A bölək B bərabər 9-da 3-ə vurdum 6. B bölək C isə 16, 9. A-mız oldu 6, B-miz oldu 9, C-miz oldu neçə? 16. Bizə nə deyir? A ədədi, C ədədi neçə faiz? Yəni 6 bölək 16 vuraq neçə? 100 faiz. 6-in 16 4-ə ixsa getsə qalır burada 6-in 16 2-yə ixsa getsə qalır burada 8, burada qaldı 3. 8-dən 104-ə ixsa getsə qalır burada 25, burada qaldı 2. 3-ü 25-ə 75, 75 bölək 2 edir. Bu deyir 37,5 faiz. 37,5. 140-cı sual. Fəhlə bir işin 40 faizini 12 saatdə görərsə, hamısını neçə saatdə görər? 40 faizini 12 saatdə görür. Hamısını neçə saatdə görər? 100 faizini isə 2 saatdə. Bunlar düz asılı olduğundan qarşı-qarşıya vururuq. 40x bərabər 100 vuraq 12-yə. 100-ün 1 sıfırdan bunun 1 sıfırın pozuram 12 ilə 4 oldu 3. X bərabər neçə eləyir? 30. 141. Şagird verilən testlərin əvvəlcə 60%-ini, sonra isə qalan testlərin 25%-ini həll etdi. Əvvəlcə 60%-ini, 100-ün əvvəlcə 60%-ini həll etdi. Nə qədər qaldı? 100 götürdü, 60%-ini həll etdi. Bu elədi 40. Əvvəlcə 100 idi. Sonra isə qalan testlərin 40-ın da 25% nədir? 40-ın 25%-i 100-dən 25 4. 40-ı da 4-ə böldüm 10. Sonrası 10 25% nədir? Etdi. Şagir neçə faiz həll edilməmiş testi qaldı? Bir yax nə qədər qalmışdı? Bir yax qalmışdı 40 dənə axırıncı səfər. 40-dan da 10-u həll edədim. 40-dan da 10-un çıxdım neçə elədi? 30. 141-ə cavab 30. 142. Maya dəyəri 10 manat olan bir ayaqqabıdan 30% qazanc əldə etmək üçün onu neçə manata satmaq lazımdır? Maya dəyəri 10 manat olan bir ayaqqabıdan 30% qazanc əldə etmək üçün neçə manata satmaq lazımdır? Asan sual. 30% qazanc əldə etmək üçün onun 30%-ni tapaq üzərinə gələk. Görün neçə manat satmalıyıq? 10 30% edir 3, üzərinə gələndə olur 13. Neçə manata satmaq lazımmış? Elə 13 manata satmaq lazımmış. 143. Avtomobil 220 km 25 km məsafə getmək üçün 18 litr yanacaq iş edərsə, eyni sürətdə 100 km məsafə getmək üçün neçə litr yanacaq iş edər? Baxaq burada. 225-ə qarşı nə qədər yanacaq iş edir? 18 litr. 100 km eyni məsafədir. Neçə litr yanacaq iş edər? X. Düz asılı olduğundan çarpaz vurur. 225 vuraq 2 bərabər 18 vuraq 100-ə. 25 dənə ixtisar getsə, burada eləyir 9, burada eləyir neçə? 4. 9 dənə 18 getsə 2. X bərabər 2 vurat 4. O da neçə eləyir? 8. 144. Bir televizor 400 manata satıldıqda 20% zərər edilir. 30% qazanc əldə edilmək üçün bu televizor neçə manata satılmalı? Çətin suallardan biridir. Bunun amma asan yolu nədir? 400 manata satıldıqda 20% zərər edilir. 20% zərər edilsə hər bir şey 100%-dir. 20% zərər edilsə neçə faiz qalır? Qalır 80%. Demək X-in 80%-i neçə imiş? 400 manat imiş. 80%-i satanda 400 manata satır. 80-lə bu 400 məxrəz 1-dir. 400 ixtisar gedir, qaldı burada 5. X bərabərdir. 5 vuraq 100. Neçə olur? 500. Demək bu malın satış qiyməti əslində 500 manat imiş. 20% zərər edir. 80%-i satır 400 manata. İndi 30% qazanc əldə edilmək üçün neçə manat satılmalıdır? 500-ün də 30% qazancı. 500 vuraq 30 bölək 100, bu elədir 150, 500-ün də üzərinə 150 gələn neçə eləyir? 150 gəlmək yaddan çıxmasın. 650 manat. 145, A elədir, B-nin 30% olarsa A bərabərdir, B vuraq 30 bölək 100. İxsa getsin, burada alınır 10-a bərabərdir, A bərabərdir, 10-a bərabər neçəyə? 3B-yə. Həmçin deyir ki, burada bir dənə deyir. B ədədisə C-nin 40%-ə bərabərdir. B bərabərdir. C vuraq 40 bölək 100. Buradan da 20-yə xüsa getsə bunlar. Bura qaldı 5, 2. Buradan alınır 5B bərabərdir 2C-yə. Deyir, indi A ədədi C-nin neçə faizini təşkil edir.
A ədədi C-nin nisf faizi. Baxaq burada nədir problem? A ədədi C ədədini deyirsə, buradan B-nin qiymətini tapıb gətirib burada yerinə yazmaq lazımdır. 10-a bərabərdir. 3 vuraq. B-miz nəyə bərabərdir? B-miz 2C bölək 5. Olur 2C bölək 5. Bu da olur 10-a bərabərdir. 5-də 6C-yə. Buradan da alınır ki 50A bərabər 6C-yə. İxsar getsə 2-yə ixsar getsə 25A bərabər 3C-yə. İndi yer şərtdə ki A ədədi C-nin nisf faizi A 3, C 25. A C-nin nisf faizi 3 bölə 25 vuraq 100 faiz. 100'den 25 ixsar gedir. Qaldı burada 4. 4'ü 3'e vuracağım neçə edir? Olur 12 faiz. Bu kadar asan. 146. A ədədinin 20 faizi, B ədədinin 25 faizi bərabərdir. A'nın 20 faizi bərabərdir. B ədədinin 25 faizi. B vuraq 25 bölək 100. 100'den ixtisar geçsin. 20 ile de 25, 5'e ixtisar geçsin. Qalsın 4'e beraber 5 bölü. De B bölü A nisbətini tapın. B bölü A nisbətini tapın. B'miz 4, A'mız 5. B bölü A nisbətini tapanda 4 bölü 5. Bu da neçə edir? 0'dan 10'da 8. 147. 300 gram 15 faiz duz məhluluna 150 gram su əlavə olunarsa neçə faizi məhlul alınır? 315 faizini tapdıq elədi 45. İndi nə deyir? 150 gram su əlavə olunursa. Bizim bu duzluğun faizimiz neçə oldu? 45. 45-i bölürük. 300, 150 gram su nəyin üzərinə əlavə edir? Məhlulun üzərinə. Yəni 300 plus 100-ün üzərinə. 300 plus 150. Vıraq neçəyə? 100 faiz. Bu deyir yuxarı elədi 45. Aşağı 450. Vıraq 100 faiz. Və 45 ilə 450 gedirik sar. 10. Burada qaldı. 10 məxrəcə 100 sürət. O nəyə bərabərdir? 10 faiz. 148. 200 gram 15 faiz şəkər məhluluna 215 faizini tapırıq. İxsar gedir elədi 30. Neçə gram su əlavə etmək lazımdır ki, məhlul 10 faizi alınsın? Elədi 30 və indi bir yax kimi neçə gram su əlavə etmək lazımdır? Faiz nə qədər oldu? 30. 30 bölə neçə gram su? Bilmirik. 200-ün üzərinə bir yax kimi gəldi. X qədər su. Neçə faiz alınır? 10 faiz. %10. 10'a 30 gedir. Qaldı burada 3. 3'ü vurdum. 200 plus x bərabərdir. 3'ü vurdum 100'e elədi. Neçə? 300. X de burada neçə edir? 100 gram. 149. A ədədi. B ədədin 40 faizine bərabərdir. A bərabərdir. B vuraq 40. Bölək neçə? 100'e. 20'ye ixtisar geçsə A bərabər 2B bölək 5'e. Onda nə edir? 5'e bərabər 2B. Nədir şərtdə? B ədədi, A ədədi neçə faizdir? Buradan alınır B, 5, A, 2. Neçə faiz olur? 5 bölək B'nin qiyməti bölək A'nın qiyməti vuraq 100 faiz. Bu deyir 2 ilə 100 gedir 50. 5 ilə 50 vurdum ilə neçə? 250 faiz. 150 A ədədi, B ədədi 50 faizdən bərabərdir. A bərabərdir. B vuraq 50 bölək neçə? 100'e. Və buradan alınır ki 100'dən 50 ixtisar gedir 2'ye olur 2A bərabərdir B'ye. Buradan alınır B bərabərdir 2'ye A bərabərdir 1'e. Deyir B ədədi A ədədi neçə faiz? Yenə 2 bölə 1 vuraq 100 faiz. Bu deyir neçə? 200 faiz. Əziyyətə qarşılıq kanala abunə olub paylaşmağı unutmayaq. Növbəti videolarda B variantının suallarını izləməkdə görüşənə dək.